Değerli sahibkarlar və iş adamları, heç bunu bilirdinizmi? Bizim bu silsilə videolarımız otel ölçülərinə görədir. Əlbəttə ki, room inventory deyiləsi bir deyim var. Oteldə olan otaq saylarına görə belə ölçüləri olur. Bildiyimiz kimi kiçik otellər var. Bunlar 10-50 otaq tərkib hissəsidir. Bunları idarə etməsi çox asandır, iş asan olur. Sadəcə burada üstünlük nədən təşkil edir ki, qonaqlara fərdi belə yanaşma tərzi var. Ailə üzvləri belə idarə edə bilərlər və Avropada xüsusən belə tip otellər çox yayılmışdır. Xərci də demək olar ki, minimumdur. Səhər yeməyi nümunə olaraq ki, sadəcə bir bufe verirsən, that's it. İkinci otel növləri isə bildiyimiz kimi orta ölçülü otellərdir ki, middle size otel gedir. Bunlar 50 və 200 otaqlar tərkib hissəsidir. Bunu idarə etməsi kompleks idarə olmalıdır. Deyərdim ki, ailə üzvləri bunu belə bir oteli idarə edəməz. Xərcləri çox olur. Restoran və əlavə zallar, yəni ziyafət zalları qonaqlara təklif edilir deyə bu da bir üstünlük təşkil edir. Sadəcə əməliyyat xərcləri çoxdur. Peşəkar menecment burada mütləq olmalıdır. Bunu yaddan çıxartmayaq. Üçüncü yerdə burada böyük otellər, large otellər gedir. Burada large otellər 200 və 500 otağa aid olan otellərdir ki, bunlar da dünyada çox yayılmış otellərdən biridir. Burada əlbəttə ki, idarə etmə kompleksli olmalıdır. Management full tərkib hissəsi ilə olmalıdır. Hər departamentin öz rəhbəri, öz komandası olmalıdır. Bu mütləq haldadır. Xərclər əlbəttə ki, çoxdur. Üstünlük ondan ibarətdir ki, böyük zallar, konqres zalları, konferans zalları, ziyafət zalları, gələn qonaqlara bir neçə restoran növləri belə gələn qonaqlara təqdim etmək olur. Bu böyük large otellər də yaddan çıxarmalı beynəlxalq brendlərə belə təqdim olunur. Bu da böyük bir plus təşkil olunur ki, hər hansı bir franşiza götürəndə idarə etməsində, yəni onların adı üstündə olanda daha çox qonaq gələ bilir. Bu da nəzərə alaq. Dördüncü yerdə isə bizdə mega convention otellərdir. Əlbəttə bu çox böyük otaq sayları tərkib hissəsi olan otellərə aiddir. Burada böyük zallar, əlbəttə ki, MICE tərkib hissəli olan meeting, incentive, conference and eventslər daxil olan böyük sərgi zalları təqdim olunur. Orada xidmət, yaddan çıxarmayaq, top ultra luxury olmalıdır. Management, idarə etmə ən yüksək səviyyədə olmalıdır. Kompleks, bütün komanda, peşəkar management komandası olmalıdır. Beynəlxalq və turist kurort zonalarında olanda, xüsusən də kazino zonalarında, premium zonalarda olduqda, bax belə bir MICE otellər, mega otellər, convention otellər dünyada yayılmışdır. Bir sualım var. Bəs dünyada hansı cür otellər çox yayılmışdır? 1 nömrəli, 2, 3 ya 4? Daha maraqlı və ətraflı məlumatlar almaq üçün bizim YouTube kanalımızı izləməyinizi davam edəsiniz.